23 may bir çox ölkələrdə Ümumdünya Tısbağa Günü kimi qeyd olunur. Günün yaranmasının təşəbbüskarı isə Amerika, Tısbağaların Müdafiəsi Cəmiyyətidir. Cəmiyyət özü 1990-cı ildə Malibu şəhərin ətrafında yaşayan tısbağaların populyasiyasının qorunması üçün entuziastlar tərəfindən yaradılıb. Bu qeyri-adi bayramın keçirilməsinin məqsədi tısbağaların insanlarla qonşuluqda yaşamaları səbəbindən kütləvi şəkildə tələf olmalarının ictimaiyyətin diqqətinə cəlb etməkdir. Hər il bu tısbağaların məskunlaşdığı bütün ərazilərdə könüllülər miqrasiya və ya digər təhlükəli yerlərdə hərəkətin intensiv olduğu şoselərdə bu heyvanlar üçün keçidlər yaradaraq onları xilas edirlər. Aksiya iştirakçıları həmçinin dəniz tısbağalarının yumurta qoyduğu dəniz sahillərinə qanunla qorunan ərazilər statusunun verilməsinə nail olublar. Tısbağalar yer kürəsinin ən qədim heyvanlarından biridir. 200 milyon ilə yaxındır ki, onlar mövcuddur və heç bir dəyişikliyə məruz qalmayıblar. Onların bəziləri quruda, bəziləri isə suda yaşayır. Tısbağa həm qədim, həm də ən uzun ömürlü heyvandır. Alimlər onların 200-300 il yaşadıqlarını güman edirlər. Çanağına görə tısbağanı heç bir heyvanla səhv salmaq mümkün deyil. Amma bütün tısbağalar da eyni deyil. Bəziləri yalnız quruda yaşayarkən, bəzilərinin həyatı su ilə bağlıdır. Quruda nə qədər ləng olsalar da, suda məharətli üzgüçüdürlər. Çox cəld və qıvraqdılar. Bundan başqa tısbağalar ölçülərinə görə də fərqlənirlər. Dənizdə tısbağanın 5 növü məlumdur. Bunlardan ən irisi dərli tısbağadır. Onun çanağının diametri 2 metrə, çəkisi isə 500 kilograma çatır. Dərli tısbağaların nəsli hər il daha da azalaraq məhvə doğru gedir. Əvvəllər belə hesab edirdilər ki, buna ətlərinin və yumurtalarının çox dadlı olması üzündən brakonyerlər tərəfindən ovlanması və balıqçı torunu təsadüfən düşərək ölmələri səbəb olur. Amma sonradan belə məlum oldu ki, tısbağalar dənizə atılmış polietilen torbaları meduzalara oxşadaraq udur və boğulurlar. Hazırda dünyada 250 növ tısbağa yaşayır. Onların böyük əksəriyyəti ot yeyənlərdir. İstini çox sevən dişi tısbağa qumda çala qazaraq yumurtalarını bastırır. Bununla da onların övladlarına qayğısı sona yetir. Tısbağa balaları yumurtadan çıxan andan sərbəst həyat sürməyə başlayırlar. Balalar əvvəl çox sürətli böyüyürlər, sonra sürət tədricən azalır. Amma maraqlısı budur ki, böyümə bütün həyatları boyu davam edir.